Salam uşaqlar, bugün biz sizinlə ətəyin arxa hissəsində yamşağın hazırlanması texnologiyası ilə tanış olacaq. Ümumiyyətlə, yamşaqlar yalnız ətəklərdə və donlarda deyil, həm də qadın və kişi üst geyimlərində, yəni pencəklərdə, paltolarda, plaşlarda geniş istifadə olunur. Yamşaqlar ətəklərin arxa hissəsində, yan hissəsində və yaxud relyef kəsiklərində ön hissədə hazırlana bilər. Sadəcə burada tikiş olmalıdır. İndi biz ətəyin arxa hissəsində hazırladığımıza görə, gəlin əvvəlcə düz biçimli ətəyin arxa hissədən eskizini çəkək. Bax, adi düz biçimli ətəkdir və bu hissədə yamşaqdan istifadə edəcəyik. Yamşaqlar həm geyimə dekorativ bəzək verir, modelinə görə uyğun gəlir, həm də ki, bu İnsanın geyinəndə hərəkətlərində sərbəstlik yaranmasına şərait yaradır. Həm də yamşaqlar geyimin formasının yaxşı qalmasında, yaxşı saxlanmasında mühüm rol oynayır. Deməli, yamşaqlar əsasən düz biçimli ətəklərdə, geyimlərdə istifadə olunur. Bunun üçün bizə nə lazımdır? Birinci növbədə, bax, əgər biz ətəkdə, arxa hissədə hazırlayırıqsa bunu, deməli, birinci növbədə bizə lazımdır arxa hissə. Bu, yan kəsik olacaq. Bu, ətəyin arxa hissəsidir. Deməli, neçə ədəd bizə lazım olacaq? Əlbəttə ki, 2 ədəd. Çünki sağ və sol hissələri var. Burada bizdə yamşaq hissə üçün əlavə 4 cm parça kəsilir. Artıq qoyulur onun üzərində. Yəni, əlavə calaq olmur. Yəni, sadəcə parçanın üzərində saxlanılır. Və bundan əlavə bizə yapışqanlı ara qatı lazımdır. Bu da parçanın düz biçimli formasında olacaq. Yəni, dartılmayan tərəfindən biçiləcək. Və 2 dənə yapışqanlı ara qatı götürəcəyik. Bunun birinin eni 4 cm, biri isə 1 cm olacaq. Yamşağın uzunluğu isə asılıdır bizim ətəyimizin uzunluğundan. Adətən ətəyin uzunluğunun 3-də 1-i qədər götürülür yamşağın uzunluğu. Məsələn, əgər ətəyin uzunluğu 60 cm-dirsə, onu 3-ə böləndə 20 cm eləyir. Və ətək hissədən 20 cm, üstəgəl 2 cm tikiş payı ölçüb, burada əlavə yamşağın uzunluğunu artıq təyin edə bilərik. Və yapışqanlı ara qatının uzunluğu yamşağın uzunluğundan 3-4 cm artıq götürülə bilər. Deməli, burada biz nəyə fikir verməliyik uşaqlar? Mütləq yamşaq, görürsünüz ki, mən necə çəkmişəm. Bax, belə baxanda yamşaq düşür ətəyin sol tərəfində. Bunun istiqaməti belə də olmalıdır. Yəni, belə baxanda bu sol tərəfdə olmalıdır. Və bunu düzgün hazırlamaq üçün biz nəyə riayət eləməliyik? Bax, əgər biz bu formada hazırlasaq, bax, bu bizə 2 ədəd lazımdır, düzdür, sağ və sol hissə. Bax, hansı ki biz belə qoymuşuq, deməli, bu tərəfdə biz əgər bax, bu 1 cm enində olan yapışqanlı haşiyəni yapışdırsaq və onun arxa hissəsində olan ikinci hissəyə, yəni onunla üzbəüz olan hissəyə 4 cm enində olan yapışqanlı haşiyəni yapışdırsaq, bax, həmin bu istiqamət alınacaq. Yəni, burada artıq fikirləşmək lazım deyil. Ona görə də, deməli, bu iki hissənin birinə 1 cm enində olan yapışqanlara qatını yapışdırırıq, onun altındakı digər hissəyə isə 4 cm enində olan yapışqanlara qatını yapışdırırıq. Bundan sonra bizdə tikiş payı burada olmalıdır. 1,5 cm enində. Həmin bu tikiş payı 2-3 yerdən sancaqla bəndləyirik ki, parça sürüşməsin və bu hissə köklənir. Kökləndikdən sonra biz xüsusi maşının arxasına keçib bunun kəsik kənarlarını hörmələyirik. Və hörmələyəndə siz bilirsiniz ki, həmişə parçanın üst tərəfi üstdə olmalıdır. Yəni, düz tərəfi üstdə olmalıdır, işçiyə tərəf olmalıdır. Ona görə də kəsiyin biri yuxarıdan aşağıya doğru, digəri isə aşağıdan yuxarıya doğru hörmələnəcək. Bundan sonra artıq biz maşının arxasında gəlib həmin bu 1 cm ki yapışqanlara qatı qoymamışdıq, o hissəni səliqəli şəkildə qatlayıb, üzərinə 0,1-1,5 cm enində tikişlə maşınlaya bilərik. Və yenə də burada artıq biz tikişimizin kök tikişi qoymuşduq, həmin o kök tikişinin üzərindən, haradakı yamşağın uzunluğu təyin olunmuşdu, bax burada tutaq ki, həmin o hissəyə qədər tikilib, bəndlənir. Nəyə görə bəndlənir? Çünki həmişə dedik ki, bu hissə sökülməyə daha çox meyillidir və burada mütləq keyfiyyətinə fikir verilməlidir ki, bu hissə möhkəm olsun. Və bu hissədən yamşağın kənarı boyu bir yerdə, iki hissə bir yerdə maşınlanır, tikişin ucu bəndlənir. Bunu tikdikdən sonra artıq, deməli, bax, bizdə belə bir hissə alınacaq. Deməli, bax, bu formada hissə alınacaq. Bu bizim orta tikişimizdir. Bu yamşaqdır,
Bu sadəcə bunun qat xəttidir. Və burada biz bu tikişi gedib neynəməliyik? Açıb ütüləməliyik. Və əvvəlcə tikişin özünü ütülüyürük. Ondan sonra tikiş iki tərəfə qəşəng açılıb ütülənir. Amma burada açılıb ütüləndikdən sonra fikir verin. Axı, yanışaq bir tərəfə baxmalıdır. Ona görə də bu yanışağı, deməli, sağ tərəfə doğru ütülürük. Və bax, burada həmin o ensiz tərəf var, deyə o hissə düşəcək. Altda həmin, bax, bu üstdəki qatlanmış hissə olacaq. Deməli, bu hissədə biz tikişi qəşəng açıb ütülürük. Elə parçalar var ki, orada açıb ütüləmək bir qədər çətinlik törədir. Əgər parça sökülməyəndirsə, onda ola bilər ki, biz burada balaca bir çırt vuraq və onun açılmasına kömək eləyək. Yox, əgər sökülən parçadırsa, onu etmirik. Sadəcə olaraq əlimizlə bunu yatızdırırıq və ütülüyürük. Ütüləndikdən sonra üst hissədə görürsünüz ki, burada bəzək tikişi nəzərdə tutulub. Həmin bu bəzək tikişini tikmək üçün, deməli, biz buradakı kök sapını hələ çıxartmamışıq. Bu kök sapı nə üçündür? Həmin, bax, bu yamşağın kontur xətlərinin dəqiq olması üçün. Bu, onu hələ dəqiq saxlayıb. Biz artıq ütüləmişik və ondan sonra kök saplarını çıxardırıq və həmin yamşaq haradakı başlayacaqdır. Buradakı kök sapları hələ qalır, tikişdəki kök sapları çıxarılır. Deməli, bunun dibindən həmin qeyd olunmuş məsafədə xətkeşlə xət çəkilir və tikişin uzunluğu nə qədər olmalıdır? 4 cm. Çünki həmin bu hissəni arxa hissədə ətəyə birləşdirməlidir ki, arxa hissədə boş qalmasın. Deməli, həmin o məsafədə bu tikiş aparılır. İki üsulla bədlənə bilər bu tikiş. Yəni, bir ola bilər ki, adi üsulla tikilsin, burada balaca bəndlənsin, gəlsin ucda yenə də bəndlənsin. Və yaxud da tikilir, gəlir, axıra çatdırılır, təzdən iynə içərdə qalır, parça fırladılır və təzdən gətirilib burada qurtarır. Həmin saplar tərs tərəfə keçirilərək, tərs tərəfdən tikiş möhkəm bədlənir. Və bundan sonra artıq bizdə yanşaq hazırdır. Sadəcə olaraq ətəyin hazırlanması qalıb. Ətəyin hazırlanması isə mütləq yan kəsiklərin birləşdirilməsindən sonra aparılmalıdır. Yan kəsiklər birləşdirildikdən, hazırlandıqdan sonra ətəyin aşağı kənarı dəqiqləşdirilir. Tutaq ki, bax, bu artıq hazır bizim ətəyimizdir. Bax, bu hissədə dəqiqləşdirmək əməliyyatı aparıldıqdan sonra kəsik kənarlar xüsusi maşında hörmələnir və parçanın qatlanma payı qeyd olunur. Parçanın xüsusiyyətindən, modeldən asılı olaraq ola bilər ki, qatlanma payı 1 cm-dan 4 cm-ə qədər olsun. Yəni, nə qədər qeyd olunubsa, o uzunluq o qədər qeyd olunub, deməli, bu hissə bura ya köklənir, ya sancaqlanır. Ondan sonra bu hissə İsti nəmləşdirmə əməliyyatından aparılır. Niyə uşaqlar? Ona görə ki, bax, burada, bunun payında, bax, fikir verin, əgər biz kök sapını çıxartmış olsaydıq, bunu ütüləməsəydik, ola bilərdik ki, hazırlayanda haradasa biri bir qədər uzun, biri bir qədər qısa alınardı. Amma burada bizim həm kök sapımız qalıb, həm də ki, biz artıq bunu ütülədik, tam qatladıq bərabər. Yəni, artıq burada onun haradasa bir-birindən fərqli olmağı mümkün deyil. Və ondan sonra artıq biz kök saplarını çıxardırıq və həmin o qat xəttinə əsasən ətəyin aşağı kənarı 3 üsulla hazırlana bilər. Ola bilər ki, maşında tikilsin, ola bilər ki, gizli tikişlə tikilsin və yaxud da yapışqan üsulundan istifadə etməklə hazırlansın. Və adi, birinci bu 1 cm qatladığımız tərəf adi üsulla qatlanıb, bu kənarı gizli tikişlə tikiləcək, bu hissənin hansı üsulda hazırlanmasından asılı olmayaraq. Amma digər tərəfi adi çevrilən tikişlə tikilir, çevrilir içəri tərəfə və o hissədən qat xəttinə uyğun olaraq, yəni onun artıq qatlanma xətti var, həmin o qat xəttinə uyğun olaraq tikilib çevrilir və ondan sonra artıq burada nə nəzərdə tutulubsa, həmin tikişlə ətək hazırlanır. Və burada o kənarda qalan hissə gizli tikişlə ətəyin kənarına bəndlənir. Bununla da bugünkü bizim dərsimiz demək olar ki, bu qədər. Yəni, ətək hissədə yamşağın hazırlanmasını öyrəndik. Bu, əlbəttə ki, astarlı məmulatlarda da istifadə olunur və astar hazırlanarkən, yəni ətəklərdə də astar ola bilər, üst geyimlərində də astar ola bilər. Yəni, bura qədər hazırlanma texnologiyası demək olar ki, eynidir. Sadəcə olaraq astar biçiləndə, astarın üzərində yamşaq üçün əlavə pay qoyulmur. Burada gördünüz ki, yamşaq üçün əlavə 4 cm pay qoyduq biz enində. Amma astarda əlavə pay qoyulmur. Sadəcə 1 cm enində tikişlə tikilir və sonra orta kəsiklər bir-birinə uyğunlaşdırılmaqla astarda həmin bu hissədə bəndlənir ki, tərpənməsin və ondan sonra
yamşaq olan tərəfdə, burada yamşağın ölçüsünə uyğun olaraq kəsik aparılır astarda. Astarın aşağı kənarı hazırlanır və astarın kənarları həmin bu yamşağın kənarlarına, deməli bu hissədən və bu hissədən maşınlanır və bu hissədə də cibləri yadınızdadır tikəndə biz orada üçbucaq formasında çırtlar vurmuşduq. Və bunun yuxarı hissəsi də bax o formada çırt vurulmaqla hazırlanır və yuxarı kənarı yamşağın kənarına bəndlənir. Sağ olun uşaqlar, bugünkü dərsimiz bu qədər.